Yanvarın 17-sində prezident İlham Əliyevin Davosda Fortex Future Industries şirkətinin sədri Endrew Forrest ilə görüşü olub. Görüşdə Azərbaycan Energetika Nazirliyi ilə Fortescue Future Industries şirkəti arasında ötən ay imzalanan memorandumda ölkəmizdə 12000 meqavat gücündə külək və günəş enerjisinin istehsalına dair layihənin icrasının nəzərdə tutulduğu bildirildi. Eyni zamanda Buxarestdə Azərbaycan Respublikası, Gürcüstan, Rumıniya və Macaristan hökumətləri arasında yaşıl enerjinin inkişafı və ötürülməsi sahəsində strateji tərəfdaşlıq haqqında sazişin imzalanmasının da önəmi vurğulandı. Azərbaycanda istehsal edilən yaşıl enerjinin bu layihə vasitəsilə gələcəkdə Avropa po bazarına çatdırılmasının əhəmiyyəti qeyd olundu. Söhbət zamanı Azərbaycan da hidrogen, o cümlədən yaşıl hidrogen istehsalına dair layihənin icrasında da əməkdaşlığın həyata keçirilməsinin əhəmiyyəti vurğulandı. Bildirildi ki, Azərbaycanın beynəlxalq enerji şirkətləri ilə imzaladığı anlaşma memorandumları və sazişlər ölkəmizə 22 min meqavatadək külək və günəş enerjisini istehsal etmək imkanı yaradacaq. Həmin enerjinin 12 min meqavatlıq hissəsinin istehsalının SOCAR və Fortescue Future Industries şirkəti tərəfindən həyata keçirilməsi nəzərdə tutulur. Söhbət zamanı Azərbaycanın əlverişli investisiya mühitünün olduğu vurğulandı. Görüşdə ölkəmizin bərpa olunan zəngin enerji potensialına malik olduğu qeyd edildi. Əməkdaşlığın perspektivləri ilə bağlı fikir mübadiləsi aparıldı.